Əhməl keşi beri zay hədər məşə. Dorazı quş xonu kitab şöy səhər. Dökünü zər libas bazəm xər məşə. Səgi boş o həftə dərya şuriyəm. Mədəxsu deyəm bəş bətər məşə. Əvvəl şəb sol şöbədar yəqəçə. Bədə çətin ozu təxtə dər məşə. Boğuz bel qəbirəm nəmsəxı çarə. Əriyakar qırıq, şər zərər məşə. Mir Rıza, berim oldu yəki bedigu, məsəxu zubani lul qəbər məşə. Rıza Bey, Əli Dər Hazının atası. Allah rəhmət. Ruhu üçün bir salavat deyik, Allah rəhmət. Salli, Allah. Qəm, əhval saz məsəxı pul, məgeçdi düz şəftə kəmər, mərdə duraz məsəxı pul, vay oros ki nə şölsiyam, sərə qanmaz məsəxi pul, xananda lab xonu zabul, muğamı caz məsəxi pul, bəzən miyö, bəzən mora, bəzən əmnaz məsəxi pul, bərən xod əgər kişə, uşi pərvaz məsəxi pul. Hüseyin görür neyin, yəni puldan danışıram, Hüseyin tərpənməlidir orada. Deyir ki, gözəl bir oğul ki, gözəl bir oğul yetişdirib. Əhsən olsun o oğula ki, belə övlad yetirib. Həm özünü, həm xəlqini, həm ailəsini şad eləyib. Hər Hüseyin adı olan ad eləməz. Həlal olsun atanəki Hüseyini gözəl ustad eləyib. Neçə illər oxuyub xaricdə. Atanı intizarla gözləyib. Hələ biz də intizarla gözləyirdik. Gözəl dolu gəlib, adam var boş gedib, boş gəlir. Amma o boş gedib, dolu gəlib. Söz xəzinə ondadır kişilə, inanın. Allah bu kiçik toyunu, böyük toyu inşallah hamıza Allah ömür versin. Böyük toyunu görür. Bir amin deyin də. Əhsən sənə. Xəlqi cəhan düşməni can şöbəmi ki, vəxsi var xeyr tufan şöbəmi ki, təki cəhcəhzəni keyf əhval mənim, Beşəz ki ziyan, cəfa şöbəmi ki, Beri millət ki köşü zəhmət, Kəməli qəhdi kəman şöbəmi ki, Nəmdam heç bir fəxərayı köbük, Xoni lafırı yan şöbəmi ki, Millət xonu şöraz kitab, Həkim yan ki loğman şöbəmi ki, Bəli, Mir Rıza, belə millət ki, keşil cəfa, kəməli qəhdi kəman şöbəmi çeyir. İndi bu toy axşamında, bu vacibdə yoxdur ki. Hüseyin adama toy axşamı eləmir. Aha, Hüseyin gəlir, mənim. Mənim, boş gedir, dolu gəlir. Allah cüvlü bəsir, sağ ol. Ramilin məsələsi hələ qalır. Görək, nə yəni? Üstünə düzələcək, sonra düzələcək.